Devlet programı çerçevesinde Neftçala rayonunda Olimpiya İdman Kompleksi tikilir. Kompleksin tikintisi üçün Neftçalanın Axmaz adlanan gölün ərazisində 5,5 hektar torpaq sahəsi ayrılıb. Artıq idman kompleksinin özülünün əksər hissəsində betonlanma işləri aparılıb. Olimpiya idman kompleksində idman növləri üzrə məşqlərin və yarışların keçirilməsi üçün nəzərdə tutulan universal idman zalı, güləş, boks, qrup məşqləri və trenajör zalları üzgüçülük hovuzu inşa ediləcək. Bu kompleksin əsas fərqi o biri Olimpiya komplekslərindən fərqi ondan ibarətdir ki, burada avar çəkmə idman növü də fəaliyyət göstərəcək. Bundan əlavə kompleksdə mehmanxana, restoran, mətbəx, internet klub, konfrans zalı, sauna, masaj otaqları, məşqlər üçün otaqlar və inzibati sektoru yerləşəcək. Hər bir idman zalı üçün ayrı-ayrılıqda soyunub geyinmə, sanitar qovşaq və hamamlar nəzərdə tutulub. Kompleksdə enerji təchizatını təmin etmək üçün transformator, yarımstansiyası və digər qurğuların tikilməsi də nəzərdə tutulub. Bizim də arzumuz o idi ki, bütün rayonlarda olduğu kimi bizdə də idman kompleksi olsun. Şuralığa indi tikintisinə başlanılır. Mən arada ora gedib, oranla maraqlandım, haçan hazır olacağını soruşuram. Həvəslə gözləyirəm. İnşallah orada məşq edib, böyük nailiyyətlər qazanacağım.